ATV-də xəbər saatı davam edir və yerli xəbərlərimizi diqqətinizə çatdırırıq. Dəyərli izləyicilərimiz, plastik qablardan yavaş-yavaş imtina etsək yaxşıdır. Çünki Ekologiya və Təbii Sərvətlər Nazirliyi bu qablardan istifadənin qadağan olunması ilə bağlı tədbirlər həyata keçirir. Nazirlik plastik qabların insan səhhətinə olduğu kimi ekologiyaya da ziyan vurduğunu bildirir. Plastik qabın ətraf mühitə vurduğu ziyandan xəbərim yoxdur. İstifadə edəndən sonra qoyulmuş zibil qabları atırıq. Bilmirik ki, o zibil qabı atdığımız tullantıların axırı necə olur. Mən zibil yeşiyinə onu atıram və salam bundan da qutarır. Bayaq siz dediyimiz kimi o çürümür, o plastik bir şeydir, o şüşədir, qırılmır, eləmir. Ona görə də ziyandır. Həm də ki, plastik elədir ki, çox vaxtı plastikdə mikroblar olur cürbəcür hətta. Plastik qabların ziyanı barədə vətəndaşlar az-çox məlumatlı olsa da, təhlükə daha böyükdür. Elə bu məsələləri nəzərə alaraq Ekologiya və Təbii Sərvətlər Nazirliyi plastik məhsullardan istifadənin qadağan olunması ilə bağlı kompleks tədbirlər planı hazırlayır. Hazırda bu istiqamətdə beynəlxalq təcrübə öyrənilir. Nazirliyin sektor müdürü Adil Zeynalov deyir ki, ölkəmizdə də bu istiqamətdə artıq müəyyən işlər görülməkdədir. Bu məqsədlə ilkin mərhələdə ictimai rəyin öyrənilməsi üçün əhali arasında maarifləndirmə işləri aparılacaq. Plastik qablardan istifadəni məhdudlaşdırmaq isə mərhələli formada həyata keçiriləcək. Mərhələli şəkildə bu həyata keçiriləcəkdir. Yəni, bir növ biz əgər polietilen paketlərdən istifadəni azaltsaq, təbii ki, hamı bu məsuliyyətlə yanaşmalıdır bu işə. Get-gedə azaltsaq, təbii ki, buna tələbat azalacaqdır. Və bunun istehsalçı görəcək tələbat olmayan yerdə də bunun məqsədi yoxdur istifadə olmasına. Bunun əvəzinə alternativ qablaşdırmalardan get-gedə istifadə edilməlidir. Məsələn, şüşə butulkalardır, karton paketlərdir, kağız torbalardır və elə, parça torba və elə. Yəni, bu tətbiq olunduqda təbii ki, plastik get-gedə azalacaq. Nazirlik nümayəndəsi əlavə edir ki, bu qabların ətraf mühitə vurduğu ziyan da kifayət qədər çoxdur. Plastik qablaşdırma tullantıları demək olar ki, çürümür. Yəni, illər, 100 illər, 200 illər buna vaxt lazımdır ki, bəlkə də çürəyəcək, çürüməyəcək hələ bilinmirdi. Yəni ki, ətraf mühitə əlbəttə ki, bu düşdükcə bu torpağıdır, sonra yandıqca havanı körlayır. Yəni, bunlar hamısı ətraf mühitə bilavasitə negativ təsirdir. Gün-gündən artan bir problemdir bu. Bilirsiniz ki, gün-gündən artır. Yəni, plastik butulkalar da sayı çoxalır, paketlərin də sayı çoxalır, istifadəçinin sayı və get-gedə bunu, onun üçün də bu bizim üçün bir prioritetdir. Hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşəbbüsü ilə plastik qabların toplanıb çeşidlənməsi üçün 35 şəhər və rayon üzrə 100 ədəd xüsusi konteyner quraşdırılıb. Onu da qeyd edək ki, Avropa Parlamenti 2021-ci ilədək plastik qablaşdırma məhsullarından istifadənin qadağan olunması ilə bağlı qərar qəbul edib. Əhməd Məmmədov, Atababa Vəliyev, Mirəziz Mirəloğlu, ATV Xəbər.